Masallı rayonunda biri səhər, digəri isə axşam saatlarında olmaqla iki yol nəqliyyat hadisəsi baş verib. Səhər saatlarında əslən Şuşa rayonundan olan Masallı rayonunda məskunlaşmış 40 yaşlı Vəsilə Cavadova İskəndərli Ərkivan yolunda təmizlik işləri apararkən onu Ərkivan qəsəbə sakini Əzizəli Həşimov idarə etdiyi Qazel markalı maşınla vurub. Ağır yaralanan Vəsilə Cavadova elə hadisə yerindəcə keçinib. Qəzanı törədən sürücü Əzizəli Həkimov hadisə yerindən uzaqlaşsa da rayon polis şöbəsinin əməkdaşları onu saxlamağa müvəffəq olublar. Eyni gündə baş verən digər yol qəzası isə axşam saatlarında Ələt Astara magistralının rayonun Təzə Alvadı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Cəlilabad rayonu Göytəpə şəhər sakini 36 yaşlı Mirqoşqar Mürsəlovun idarə etdiyi Vaz markalı avtomobillə Masallı rayonunun Seybətin kənd sakini 37 yaşlı Rəhim İsmailovun idarə etdiyi Mercedes markalı minik maşını toqquşub. Nəticədə Vazın sürücüsü Mirqoşqar Mürsəlov hadisə yerindəcə dünyasını dəyişib. Rəhim İsmailov isə ağır vəziyyətdə Masallı rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda hər iki faktla bağlı araşdırmalar davam etdirilir.